İndi biz mədəniyyət paytaxtımız Şuşaya bağlanırıq. Əməkdaşımız Vüsal Mətləb səfərlə bağlı son məlumatları bizə çatdıracaq. Vüsal, söz sizdədir. Bəli, bir daha sizi Azərbaycanın mədəniyyət paytaxtı, Türk dünyasının mədəniyyət paytaxtı Şuşadan salamlayırıq. Məlum olduğu kimi, dünəndən etibarən ölkəmizdə dövlət səfərində olan Qazaxıstan prezidenti Kasım-Jomart Tokayev bugün səfərini Qarabağ bölgəsində Füzuli və Şuşada davam etdirdi. İlk öncə prezidentlər Füzulidə Füzulinin baş planı və Füzuli xəstəxanasının layihəsi ilə tanış oldular. Eyni zamanda Qazaxıstan dövlətinin dəstəyi ilə ərsəyə gələn Uşaq Yaradıcılıq Mərkəzinin açılışında iştirak etdilər. Bu vaxta qədər əgər Qarabağ münaqişə mövzusu olaraq Türk ailəsini bir araya gətirirdi, birləşdirirdisə öz ətrafında, bugün bərpa və quruculuq, eyni zamanda əməkdaşlıq mövzusu olaraq Türk dövlətlərini bir araya gətirir. Bu, regiona, Qarabağ bölgəsinə 3-cü Türk Respublikası rəhbərinin səfəri idi. Bundan əvvəl Türkiyə prezidenti, ötən il Özbəkistan prezidenti və bugün Qazaxıstan lideri Qarabağda, Füzuli və Şuşada səfərdə oldu. Ötən ilin avqustunda Özbəkistan prezidentinin iştirakı ilə Özbəkistan dövləti tərəfindən təməli qoyulan, maliyyələşdirilən və ərsəyə gələn Füzuli şəhər 1 nömrəli məktəbinin açılışı olmuşdu. Prezidentlər orada iştirak etmişdi. Bugün isə analoji hadisə Qazaxıstan prezidentinin iştirakı ilə baş verir. Qazaxıstan prezidentinin təşəbbüsü ilə tikilən və Füzulili şagirdlərə, gənclərə hədiyə edilən Uşaq Yaradıcılıq Mərkəzinin açılışı oldu. Beləliklə, dediyimiz kimi, Türk coğrafiyası həm də bu mövzuda Azərbaycana əgər Qarabağ münaqişəsi dövründə ərazi bütövlüyü mövzusunda dəstək verilirsə, bugün bərpa və quruculuq mövzusunda dəstək verir və bu həm də Türk birliyinin möhkəmlənməsini özündə simvolizə edir. Səfər çərçivəsində Şuşada davam edən tədbirlərdə qonağa buranın tarixi abidələri, Şuşada yerləşən tarixi abidələr, eyni zamanda Azərbaycan dövlətinin həyata keçirdiyi infrastruktur layihələri barədə məlumat verildi. Məlum olduğu kimi Şuşa açıq səma altında muzeydir. Burada hər addım başı tarixi abidələrə rast gəlmək mümkündür. Amma təəssüf ki, işğal dövründə bildiyimiz kimi erməni vandalizminə məruz qalmışdı Şuşa. Bütün tarixi abidələri dağıdılmışdı. İşğalın aradan qaldırılmasından Azərbaycan dövlətinin bərpa quruculuq prosesinə başlamasından sonra isə Şuşa əvvəlki görkəmini bərpa eləyir və Şuşanın bugünkü görkəmi, həyata keçirilən işlər təbii ki, qonağı valeh etdi. Qonaqlar, iştirakçılar, nümayəndə heyəti eyni zamanda Cıdır düzündə oldular, müxtəlif tarixi abidələrlə tanış oldular və təbii ki, bu səfər həm də iki tərəfli əlaqələrin dinamikasını artırmaq baxımından olduqca əhəmiyyətli idi. Biz Bakıda prezidentlərin mətbuata açıqlamasında bu siyasi iradənin bir daha şahidi olduq və tərəflər bir mənalı şəkildə mövcud potensialı yüksək qiymətləndirdiklərini və bu potensialı tam olaraq realizə etməkdə maraqlı olduqlarını ifadə etmişdilər. O baxımdan demək olar ki, bu səfər iki tərəfli əlaqələrə, eyni zamanda Türk dövlətləri təşkilatı çərçivəsində əməkdaşlığın yeni fazaya keçirilməsinə əhəmiyyətli töhfə verəcək. Ümumilikdə günün xülasəsi barədə hələlik bizim Şuşadan çatdıracaqlarımız bu qədər. Bir daha nəzərinizə çatdıraq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Vüsal Mətləb idi. Buraxılışımız da davam edir.